Süni zeka smartfonlarda harda istifadə olunur? Daha əvvəlki buraxılışlarımızda da dediyimiz kimi, süni zeka artıq bir çox texnoloji cihazda istifadə edilir. Bunlardan biri də hər gün saatlarca istifadə etdiyimiz smartfonlardır. Bəs smartfonlarda süni zeka necə və harda istifadə olunur? Süni zekanın smartfonlarda olması hansı işimizi asanlaşdırır? Bu suallara cavab axtarırsınızsa, doğru kanaldasınız. Azərtelin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azərsel, rəqəmsal dünyanı yarad. Smartfonlar gün keçdikcə daha da ağıllı, yəni smart olurlar. Bunun səbəblərindən biri də smartfonlara inteqrasiya edilən süni zəkalardır. Adətən, süni zəka dedikdə insanlar daha böyük və fərqli şeylər gözləyirlər. Lakin süni zəkalar həmçinin xırda proseslərdə belə effektiv istifadə edilə bilir. Bunlardan biri isə smartfonlarımızın kameralarıdır. Ötən illərdə smartfonlar şəkil çəkərkən çəkilən şəkillərə heç bir xüsusi ayar tətbiq etmirdilər. Lakin artıq müasir smartfonların kamera tətbiqlərinə daxil olanda yəqin ki, AI düyməsinə rast gəlirsiniz. Bax, elə bu süni zəkanı aktivləşdirmək üçün istifadə edilir. AI düyməsinə kliklədiyinizdə artıq smartfonun kamerası şəkil çəkərkən nəyi çəkdiyini başa düşə bilir. Buna görə də çəkilən cismə və səhnəyə nəzərən xüsusi effektlər və ayarlar tətbiq edir. Məsələn, bir mətnin şəklini çəkirsinizsə, süni zəka onun mətn olduğunu təyin edir və yazıların daha kəskin, daha oxunaqlı çıxması üçün bəzi ayarlar tətbiq edir. Əgər meşədə ağacları çəkirsinizsə, yaşıl rəngin tonunu artırır. Detalların daha yaxşı görünməsi üçün bəzi dəyişikliklər tətbiq edir. Amma süni zəkalar smartfonun təkcə kamerasında istifadə edilmir. Həmçinin smartfon interfeysində də istifadə edilən süni zəkalar var. Əvvəlki illərdə istifadəçi uzun müddət istifadə etmədiyi tətbiqlərin bateriya istifadə etməməsi üçün ayarlar panelindən həmin tətbiqləri yuxu rejiminə keçirməli olurdu. İndi isə bu prosesi smartfon interfeysləri süni zəka vasitəsilə təyin edib avtomatik tətbiq edirlər. Məsələn, Samsung şirkətinin smartfonlarında istifadə etdiyi One UI interfeysi bəhs etdiyimiz bu prosesi çox optimal bir şəkildə yerinə yetirir. Digər bir smartfon markası olan Xiaomi də smartfonlarında istifadə etdiyi Mi UI interfeysində süni zəkanın üstünlüklərindən faydalanır. Mi UI interfeysində olan Preload IE funksiyası süni zəka ilə hansı tətbiqlərin daha çox istifadə edildiyini analiz edir və onların daha tez açılmasını təmin edir. Təəssüflər olsun ki, Xiaomi şirkəti bunu hələlik sadəcə Çində satılan modellərdə istifadə edir. Süni zəkalar həmçinin smartfonlarımızda olan səsli asistentlərdə də istifadə olunur. Məsələn, Google Assistant və Siri bunlara ən yaxşı nümunədir. Bundan başqa istifadə etdiyimiz Galeria tətbiqlərində, həmçinin smartfonlarımızın üz tanıma sistemlərində də süni zəka texnologiyasından istifadə edilir. Bu texnologiyanın sürətli inkişafı bizə göstərir ki, növbəti illərdə smartfonlarımızda süni zəkalar daha geniş istifadə ediləcək. Bəs siz bu haqda nə düşünürsünüz? Sizcə, süni zəkalar smartfonumuzda daha hansı əməliyyatların yerinə yetirilməsində istifadə oluna bilər? Fikirlərinizi bizimlə rəylərdə mütləq bölüşün. Videonu bəyənməyi və kanala abunə olmağı isə unutmayın.